الأصل أن المسلم يتطهر في بيته، يعني يتوضأ ويخرج جاهزا للصلاة، لا يؤخر الوضوء إلى المسجد. Namaza çıxma ədəblərindən əsl odur ki, müsəlman evində dəstəmaz alaraq, bu ondan sonra evindən çıxır, gedib orada dəstəmaz alır. Hətta yəkun əksər fil əcr. Yəni bu elə edərsə bunun savabı daha çox olur. Naam. Yemşi ilal məscid au yarkab. Yəni məsciddə minillə də getmək olar, piyada da getmək olar. Wal mashi afdal. Təbii ki, piyada getmək daha üstündür. Lakin yemşi fi sakina fil harakat, yəni la ya'ti lis-salə və yəcri. Yəni sükunətlə namaza gedir. Əgər piyada gedirsə, tələsmədən gedir. Yəni qaçaraq getmir, yürüyərək getmir. Və vaqar fil haya, yəni la ya'ti lis-salə və huwa mushammir aw yatakallam bi-sawt murtafi'. Yəni namaza getdikdə sakit şəkildə gedir. Yəni özünü ələ alaraq, yəni nə qollarını çəmirərək, nə qışqıraraq namaza getmir. Fa iza wasala ila al-masjid yuqaddim ar-rijla al-yumna fi al-dukhul wa al-yusra 'inda al-khuruj. Məsciddə çatarsa, sağ ayaqla məsciddə girir, sol ayaqla məsciddən çıxır. Yəqul əz-zikr əl-varid ən nəbi sallallahu əleyhi və səlləm. Və məsciddə girəndə də sünnədə varid olan zikri oxuyur. Yəcəl ad-dunya xaric əl-məscid, la yədxul bid-dunya. Məsciddə dünya ilə daxil olmaması lazımdır. Yəni dünyanı özünlə məsciddə daxil etmir. Yəhrum əl-bey və şira fil-məscid. Məsciddə alış-veriş etmək haramdır. Əv əl-bəhs ən əşyal məfqudə. Yaxud itirilən əşyanı axtarmaq məsciddə haramdır. الكلام عن الدنيا الكلام عن السياسه həmçinin dünyadan siyasətdə məsciddə oturub danışmaq olmaz. لا يمكن ان نجعل المساجد مثل المقاهي مثل اماكن شرب القهوه مثلا. Məscidlərimizi biz çayxanalara çayxanalar kimi dünya söhbətləri ilə onlara bənzətməməliyik. يدخل الى المسجد وجد الصلاه قد اقيمت يكبر تكبيره الاحرام ويدخل مع الامام على اي هيئه يكون عليه الامام قائم راكع ساجد. Yəni məscidə daxil olarsa görər ki, artıq namaza iqamə verilib, təkbir gətirir, namaza təkbir gətirərək namaza başlayır. İmam hansı şəkildədirsə, o şəkildə namaza qoşulmuş olur. Yəni namaz imam ayaq üstə qiyamdadırsa, təkbir gətirərək qiyamda namaza davam edir. Əgər imam rukudadırsa, bu rukudan baş rukuya gedərək imama qoşulur və yaxud səcdədədirsə, səcdədən qoşulmuş olur. Naam, adrakal imam qaiman aw raki'an tuhsab lahu ar-raka. Əgər namaza imama ayaq üstə qiyamda və yaxud rükü halında çatmış olarsa, həmin rükət ona sayılır. Və illə yəqdi. Əgər rükudan sonrakı halına çatarsa, həmin rükət sayılır, onun sonra namazın sonunda tamamlaması lazımdır. Dəxəl el-məscid və s-salə ləm tüqəm bə'd, mədə yəsənə? Əgər məscidə daxil olarsa və hələ də namaza iqamə verilməyibsə, bu halda nə edir? Yətəqəddəm rical ilə s-saffəl əvvəl. Kişilər bacardığı qədər ön səfə gedərək, tam ön səfdə qılmağa çalışır. Yətəəxxərən nisə. Qadınlar isə bacardığı qədər arxa səflərdə qılır. Eyzə kən li hədiyə s-salə sünnə qəbliyə mithiləl fəcr, yusalli sünnətəl fəcr. Məsələn, əgər bu namazın ön sünnəti varsa, ki, sabah namazı kimi birinci sünnətini qılır. Və eyzə kən leysə li hədiyə s-salə sünnə qəbliyə, yusalli rəkətən qəblə ən yəcilis. Əgər bu namazın ön sünnəti yoxsa, iki rükət namaz qılır, məscid namazı qılaraq oturur. İştəğil fil məscid bi qıraətəl Qur'an, bil istiğfar, bi zikrillah subhanahu wa ta'ala. Məsciddə olduğu müddətdə Qur'an oxumaqla, zikr eləməklə, Allahdan bağışlanma diləməklə, Allahın zikri ilə məşğul olur. La yəştəğil bil hədith ma'al axarin anid dunya, əvə ləb fil cəval, əvə qayr hədə. Yəni, məsciddə oturduğu müddətdə nə insanlarla söhbətlə və yaxud telefonla oynamaq və bu kimi şeylərlə məşğul olmur. Əvəl bəğz yəndur fil səa və yəndur fil imam məsələ və müəzzin hətta yuqim əssalə. La yəliq həzə bil müslimin. Yəsnəu həzə fil məsacid və Allahu ələm. Bəziləri isə nə edirlər? Məsciddə girəndə tez-tez saatına baxaraq, müəzzinə baxır ki, yəni demək istəyir ki, tez azan iqamə versin və bu kimi şeylər bəyənilən əməllər deyil, düzünü Allah.